Elektron jurnallara ehtiyac varmı deyə bir sual yarana bilər. Əlbəttə ki, bu müəyyən qədər belə deyək, müzakirəyə açıq bir mövzudur, amma biz elektron jurnallara virtual bir kontent kimi yox, bir platforma kimi baxanda vəziyyət dəyişir. Jurnallar eyni zamanda insanların oxuma, yazma və belə deyək, savadlılıq dərəcəsinə də əlbəttə ki, kömək eləyirlər və təsir eləyirlər. Biz buna misal olaraq göstərə bilərik ki, ümumiyyətlə jurnalları oxuyanda biz daha çox cəmiyyətin belə deyək, maraqlarına daha dərindən baxa bilirik. Çünki əgər biz gündəlik xəbərlərdə oxuyuruqsa, misal üçün bir hadisə baş verib, bir tədbir baş verib, biz jurnalda bunu daha əhatəli, daha təhlilvari və daha belə resenziyasını oxuyuruq və bu bir xəbərlə daha çox ondan fərqlənir ki, biz artıq bir xəbər yox, bir məqaləni belə deyək, istehlak edirik və bununla da bir xəbərin mənasını daha yaxşı başa düşürük və yaxud da bir tədbirin, bir baş vermiş bir hadisənin belə deyək, təfərrüatlarına enirik və onun nəinki bir tarix, məkan, bir şəxs olaraq, eyni zamanda onun təsirlilik gücünü, effektini, faydalı və yaxud da faydasız olmağını anlayırıq. Buna görə jurnallar, xüsusən də elektron jurnallar bunun üçün vacib hesab oluna bilər. Hazırda bilirik ki, yazılı materiallar daha az istehlak olunur. Bu əlbəttə ki, bizim yaşadığımız sosial və virtual çevrə, əhatə və bizim bununla bağlı dəyişən vərdişlərimizə görə belə olur. Artıq insanlar videolara, xüsusən də qısa videolara daha çox önəm verirlər və bunlara daha çox səbirləri var. Nəinki yazılara, uzun məqalələrə və s. Və insanlar bu cürə bir əhatədə özlərinin bloq açmaqları kimi bir təşəbbüs irəli sürməyə çox da belə deyək, həvəsli olmurlar. Çünki birincisi bloq açmaq özü də ayrı bir məsuliyyətdir, hansısa bir saytda yazmaq özü də ayrı bir məsuliyyətdir və buna görə də elektron jurnal platforması onlara imkan verir ki, siz heç bir məsuliyyət götürmədən, yəni yalnız öz yazınızın məsuliyyətini götürərək belə hansısa bir yazı belə deyək, yarada bilərsiniz, kontent yarada bilərsiniz. Və Muza elektron incəsənət jurnalı olaraq biz 2020-ci ildən bəri incəsənətin müxtəlif qollarına, sahələrinə uyğun yazılar, illüstrasiyalar paylaşırıq və eyni zamanda rubrikalar paylaşırıq və Muzanın adından deyəsi olsam, elektron jurnal olaraq biz həm də belə deyim, arxivləşdirmə missiyasını yerinə yetirməyə çalışırıq deyək. Çünki bayaq da qeyd etdiyim kimi xəbərlər, saytlar, onlayn saytlar, sosial media gündəlik olaraq bizi hər şeyi ötürür və biz bunu alırıq, istehlak edirik. Amma onların arxiv belə deyək, rolu alması biraz daha çətinləşir. Çünki gündəlik o qədər çox xəbər olur ki, o qədər çox hadisə baş verir ki, o tam olaraq data bir yerdən sonra belə deyim, itmir, amma çox olduğu üçün artıq orada müəyyən bir fikir çıxartmaq da mümkün olmur bəzən. Amma jurnallar buna imkan verir ki, biz 2021-ci ilin fevralına baxanda mədəni olaraq mədəniyyət barəsində, incəsənət gündəliyi barəsində nələr olubsa, o agendanı biz çox yaxşı görürük jurnal sayəsində. Nə baş verib, insanlar bunun haqqında nə düşünüblər, məsələn, hansı albom çıxıb, hansı kino nümayiş olunub, hansı mükafat verilib, hansı kino festivalı həyata keçirilib və s. Artıq biz bunu xəbər kimi deyil, daha belə ümumiləşdirilmiş şəkildə ki, ümumiyyətlə bu kino festivalının məsələn mənası nə idi, nəyə görə baş verdi, nələr qazandı və bu ümumiyyətlə sosial və yaxud da yəni ümumiyyətlə sosial formada bu hansı təsirlərə, hansı təsir gücünə malik oldu. Və elektron jurnalların önəmini bir də olmayanda başa düşə bilərik ki, artıq xaricdə, Avropa, Amerika ölkələrində biz orta məktəblərin, kolleclərin və universitetlərin öz tərkiblərində jurnallar yəni jurnallar çıxartdıqlarını və elektron formada fəaliyyətə başladıqlarını görə bilirik. Əlbəttə ki, bu jurnalların əsas məqsədi tələbələrə və yaxud da şagirdlərə, kollec tələbələrinə daha maraqlı bir tələbəlik həyatı təqdim etməkdir və eyni zamanda onların savadlılıq dərəcəsini xaricdən gələ biləcək təhlükəli informasiyalarla deyil, onların öz yaratdıqları və yenə bayaqki gənclərin ağlama məsələsinə toxunuram ki, biraz daha öz yaşıdlarının dilindən anlama imkanı verir. Böyük Britaniyanın Emerson kollecində Your Magazine adlı bir elektron jurnal dərc olunur. Hansı ki, bu jurnalla bağlı ən əsas və maraqlı faktorlardan biri odur ki, bu jurnalda yalnız kollecin tələbələri yazır və burdakı mövzu rəngliliyi, mövzu fərqlilikləri də diqqət cəlb edəndir. Çünki burada yenə kollecin öz tələbələri yazdığı üçün yeniyetmələr və gənclər öz dillərində, öz həmyaşıdlarına müəyyən məsələlərlə bağlı bir kontent təqdim edirlər. Məlum məsələdir ki, yetkin insanlar pandemiya ilə bağlı daha məsələn fərqli mövzular
düşünürlər, fərqli belə qayğıları var. Məsələn, siyasi fərqliliklər, pandemiyanın gətirdiyi siyasi mövzular, iqtisadi mövzular və yaxud da sosial olaraq biz nədən belə deyək, nələri itirdik və nələri qazandıq və s. Amma məsələn, Your Magazine elektron jurnalında biz bununla bağlı bir məqalə görürük ki, pandemiya bizim dostluq münasibətlərimizə necə təsir elədi. Bu artıq özü də bir maraqlı bir mövzudur. Çünki yetkinlərin baxışlarından kənar olaraq yeniyetmələr və gənclər özləri öz həmyaşıdlarına tamamilə başqa bir mövzuda, başqa bir rakursdan bir kontent təqdim edirlər. Və ABŞ-da yerləşən Timber Creek Orta Məktəbinin jurnalı da bu mövzuda nümunə çəkilə biləcək bir kontentdir, platformadır belə deyək. Çünki burada 3 sahə üzrə müxtəlif məqalələr dərc olunur: ədəbiyyat, idman və incəsənət. Və maraqlısı budur ki, bu hər 3 mövzu, hər 3 sahə orta məktəbin tərkibində baş verən tədbirlər əsasında yaranır və eyni zamanda onlar həm elektron jurnal dərc etməklə yanaşı, həm də öz saytlarında, yenə onlayn saytlarında tələbələrinə, öz şagirdlərinə imkan verirlər ki, onlar müəyyən belə deyək, filmlərlə, kitablarla ya da ki öz maraqlandığı hadisələrlə bağlı resenziyalar yaza bilsinlər, öz şərhlərini verə bilsinlər. Hansı ki, bu da orta məktəbin belə deyək, şagirdləri üçün həm ilk iş təcrübələri hesab oluna bilər, həm də oxuma yazma bacarıqlarını daha asanlıqla inkişaf edə biləcəkləri bir platforma hesab oluna bilər. Digər bir nümunə isə Türkiyədəndir. Türkiyədə Baraka adında bir elektron jurnal var. Bu jurnal memarlıqla, urbanizasiya ilə bağlı sırf məqalələr dərc eləyir və burada da yenə biz görürük ki, məqalə yazanların çoxu ya yenicə məzun olmuş belə deyək, ekspertlərdir, memarlar və urbanizasiya ilə məşğul olan insanlardır və yaxud da elə tələbələrin özüdür. Və bu da yenə bizə imkan verir ki, biz həmin jurnal sayəsində o jurnalın yaratdığı kütləni, icmanı təhlil edə bilək və görək ki, onlara ümumiyyətlə nə maraqlıdır. Memarlar, yeni urbanizasiyanı daha fərqli cürə görmək istəyən şəxslər, tələbələr necə görmək istəyir və onlar gələcəklə bağlı nə düşündürür, hazırda təhlilləri, düşüncələri nələrdir. Və eyni zamanda bunu da müşahidə etmək mümkündür ki, Baraka jurnalı hazırda elektron jurnal olduğu üçün ola bilər ki, fikirləşə bilərik ki, kifayət qədər çox təsir gücünə malik deyil, amma özlüyündə artıq biz buraxılışları vərəqlədikcə, onlayn şəkildə vərəqlədikcə görürük ki, onlar artıq özlərinə bir icma formalaşdırıblar hətta. Azərbaycanda elektron jurnal deyəndə yəqin ki, ilk ağla Film Fiction jurnalı gəlir. Çünki onlar 2011-ci ildən bəri sırf elektron olaraq öz fəaliyyətlərini davam etdirirlər. Kino jurnalı olmaqları onları spesifikləşdirir, amma bu sahədə ilk olmaqları həm də ona imkan verir ki, hər nə qədər kino ilə maraqlanmayan insan belə Film Fiction-ı düşünürəm ki, heç olmasa bir dəfə də olsa adını eşidib. Çünki onlar indi ola bilər ki, buraxılışlarını daha gec belə deyək, aralıqlarla paylaşırlar. Amma sosial mediada davamlı inkişaf edirlər və davamlı aktivlik saxlamağa çalışırlar. Digər bir nümunə isə 2018-ci ildə Utopiya adında elmi fantastika jurnalı paylaşılmışdı. Elektron jurnalı idi bu da və yenə Film Fiction-ın paylaşıldığı platformada paylaşılmışdı. Onun davamlılığı çox uzun olmasa da, yenə də tarix baxımından baxanda ən azından elmi fantastika kimi bir çətin janrda elektron jurnalın olması məncə maraqlı bir faktdır. Daha sonra biz Femiskopun fanzinlərini bura misal göstərə bilərik. Onlarla müsahibədə, onlarla edilən reportajlarda bunu müşahidə etmək olur ki, onların fanzin kimi elektron bir kontentdən istifadə etməklərinin əsas məqsədi budur ki, regionlarda internetdə çatımlılığı olmayan insanlara sırf fanzini çap eləyib vermək mümkün olsun, yəni bir buklet kimi. Və ona görə də bu da maraqlı bir nümunədir. Daha sonra isə Queeradar platformasının monitorinqləri həm də elektron formada jurnal formatında çap olunur, həm də elektron formatda təqdim olunur deyək. Və son olaraq da bayaq da qeyd etdiyim kimi 2020-ci ildə biz Muza elektron incəsənət jurnalını dərc etməyə başladıq və bu günə qədər də davam edirik. Artıq 2 ilə yaxında 4 buraxılışımız dərc olunub. Demək, bir jurnalistika fakültəsi kimi artıq 3-cü, 4-cü kursdan biz mətbuat tarixi dərsi fənni keçirik və bu fənn ümumiyyətlə ona görə maraqlıdır ki, biz tarixi nəzər salmış oluruq. Həm də tarixdə baş verən belə deyək, hadisələri, jurnalları, qəzetlərin fəaliyyətini müəyyən sosial, siyasi və iqtisadi mövzularla əlaqələndirə bilirik. Və hələ müstəqil bir dövlət kimi biz müəyyən qədəmlər qoymazdan əvvəl bilirik ki, Füyuzat və Molla Nəsrəddin jurnalları fəaliyyətə başladı. İkisi də eyni ildə fəaliyyətə başladı. Füyuzat və Molla Nəsrəddin jurnallarının hər ikisi öz ədəbi məktəbini yarada bildi və hər ikisi belə deyək, özündən sonrakı nəsillərə ciddi bir təsir gücünə sahib ola bildi, təsir edə bildi və ona nəzərən deyə bilərik ki, əgər mən bu gün burada Muza jurnalını
təmsil edirəmsə, burada əlbəttə ki, Füyuzat və Molla Nəsrəddin Ədəbi Məktəbinin də rolu olub deyə bilərəm. Əslində bu hər iki ədəbi məktəbi bir yerə qoymaq çox belə deyək, konfliktli bir mövzudur. Çünki biri romantik olub, biri isə realist üslubda olan bir ədəbi məktəb olub. Amma yenə də onların yaranma gücləri, ümumiyyətlə bu mübarizə ki, biz Azərbaycan dilində jurnal dərc edəcəyik. Biri satirik olacaq, biri isə romantik janrda olacaq, üslubda olacaq. Bu özü böyük bir mübarizədir və bu mübarizədən yola çıxaraq onların mübarizə apardığı, onların qarşı olduğu bütün neqativ faktorlar ki var, onların hamısını bir yerə toplayaraq düşünmək olar ki, jurnal doğrudan da böyük bir mədəniyyətdir və ola bilər ki, o mədəniyyət əvvəllər çap ilə olub və bu gün biz onun elektron formada formatını təqdim edirik, amma yenə də jurnal mədəniyyəti bu gün də var və Moza İncəsənət jurnalı da bunun tərkibində əvvəlki jurnallardan bəhrələnərək bu gün elektron formada öz fəaliyyətini davam etdirir. Moza İncəsənət jurnalı olaraq biz kinematografiya, geek mədəniyyəti, ədəbiyyat, musiqi, daha sonra fotoqrafiya, sənədli filmlər, dəb və fəlsəfənin də biraz daha incəsənət rakursundan olan mövzuları belə deyək, haqqında yazırıq və daha sonra müəlliflərimiz bu haqqda bizə məqalələr verirlər, yazılar verirlər və bu mövzuları görə seçmişik ki, gənclərin maraqlandığı şeylər artıq biraz gündəm mövzularından çıxsın. Çünki gündəmimiz kifayət neqativdir, amma onlara bir ümid işığı verəcək mövzuların ən çoxu da belə deyək ki, incəsənət mövzusundadır. Onlar rəssamlarla bağlı ya da ki, rejissorlarla bağlı, yazıçılarla bağlı istədilən bir mövzunu götürüb öz formalarında, öz üslublarında dəyişib yaza bilirlər və bu da onlara böyük bir azadlıq verir ki, öz nümunələri ilə bərabər, öz məqalələri ilə bərabər ətrafında onlarla eyni maraqları bölüşən insanlara çata bilsinlər və onlarla aralarında bir diskussiya yaransın, bir müzakirə yaransın, onlar bunu rahat formada müzakirə edə bilsinlər. Və eyni zamanda maraqlı bir fakt da budur ki, biz 2 illik fəaliyyətimiz dövründə bütün işlərimizi könüllü eləmişik və bizim elektron jurnal olmağımız bizə bu barədə əslində müəyyən şərait, imkanlar yaradır. Çünki bizim daha çox belə gəlirə ehtiyacımız da olmur. Əslində bu biraz daha bir-birinə əlaqələnən bir mövzudur ki, maddi dəstəyə ehtiyacımız olmasın deyə biz elektron jurnal dərc eləməyə başladıq və elektron jurnal dərc eləyə də maddi dəstəyə bir o qədər də ehtiyacımız olmadığını anladıq ki, yəni bunu bununla da bunsuz da etmək olar və əlbəttə ki, olsaydı daha yaxşı olardı, amma bu gün görmək mümkündür ki, Muzanın auditoriyasında bizə müəlliflər, illüstratorlar, redaktor kimi, tərcüməçi kimi şəxslər müraciət eləyirlər. Hər nə qədər bu mövzunun, bu işin, bu belə deyək, fəaliyyətin könüllü olduğunu bilsələr belə və bu sevindirici haldır ki, gənclər öz maraqlarını, öz maraqlandıqları mövzuları, onları necə deyək, öz muzasını tapmağa belə deyək də çağıran mövzuları paylaşmağa, xüsusən Muza tərəfindən, Muzanın vasitəsilə paylaşmağa çox maraqlıdırlar və buna böyük bir vaxt sərf edirlər, sərf etmək istəyirlər. Eyni zamanda Muza elektron jurnalı elektron şəkildə dərc olunduğunu bir daha qeyd etmək istəyirəm, amma bu baxımdan da baxmaq lazımdır ki, biz düşünürük ki, ətraf mühit dostuyuq. Bu addımı sırf elektron jurnal formatında öz jurnalımızı belə deyək, yayımlayaraq. Çünki Səmra Əlizadənin 4-cü buraxılışımızda yazdığı bir məqalə var məsələn, nəyə görə elektrona keçməliyik. Bu düzdür, bir kitablardan və ədəbiyyat mövzusuna toxunub, amma orada maraqlı bir fakt var ki, biz aldığımız hər kitabın 2 qat dəyərində karbon ayaq izi buraxırıq və bu da elektron jurnal olaraq fəaliyyətimizdə ona kömək edir ki, biz daha uzun müddətli, daha dayanıqlı və daha davamlılığı olan jurnalla daha az zərər verək və daha az karbon ayaq izi buraxmağa müvəffəq olaq. Və eyni zamanda ətraf mühit dostu olmağımızdan başqa çatımlıq məsələsi də var ki, elektron jurnal olmağımız hər bir internetə çıxışı olan hər bir insana o imkanı verir ki, onlar bizim jurnalımızı rahatlıqla pulsuz bir şəkildə oxuya bilsinlər və özlərinə uyğun, belə deyək, özlərinə lazım olan, maraqlı olan orada mövzuları çıxara bilsinlər. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə
istifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.